Ermənistan tərəfi mayın 27-si gecə saat 3 radələrində Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində kəşfiyyat diversiya qruplarının törətdiyi təxribatı örtbastır etmək məqsədi ilə yenə də yalan məlumat yayıb. Ermənistan əskərləri Kəlbəcərin yuxarı ayrım kəndi ərazisində tərk silah ediliblər. Eyni zamanda tank birləşmələri daxil olmaqla ön xəttdə qüvvələri konsentrasiya ediblər. Bu sözləri Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov deyib. Sərhədimizi keçərək ərazimiz daxilində mina işlərini aparmağa və təxribat əməllərini törətməyə cəhd göstərən diversiya qrupunu ermənilər güya mühəndis istehkamçılar kimi qələmə verir. Əgər elədirsə, o zaman erməni hərbi mühəndisləri Azərbaycan ərazisində nə kimi mühəndis işləri görə bilər? Hərbi işindən azacıq xəbəri olan hər kəs anlayır ki, kiçik qruplarla mühəndis işləri həyata keçirilmir. Bu tərkibdə qruplar kəşfiyyat diversiya dəstələrində olur və aydındır ki, onlar məhz təxribat törətmək məqsədi ilə ərazimizə keçiblər. Onların məqsədi sərhəddə xidmət edən qüvvələrimizin arxasına keçərək təminat yolunu minalamaq olub. Belə ki, təminat yolundan istifadə edən qüvvələr minaya düşsün və şəxsi heyət arasında itkilər olsun deyə Anar Eyvazov bildirir.